Anadan, bacıdan gizlətdiyimi kağızdan, qələmdən gizlətməmişəm. Mən də sözə könül verən adam kimi bunu çox səmimiyyətə inanıram və istəyirəm ki, oxucular da, tamaşaçılar da inansınlar. Yaradıcılıq elə bir prosesdir ki, insan nə bilim, oğlundan, qızından, özünün can yoldaşından gizlətdiyini o prosesdə gizlədə bilmir. Məmməd Araz özü deyirdi ki, bilmədim nə elədim öz əsrimdə, nə elədim gələcək nəsil deyəcək, bugünün ətrinin nəğmələrimdən sabaha aparan nəsil deyəcək. Və mən buradan ustadın ruhuna səslənirəm, ustad, yeriniz beşdə olsun, qəbriniz nurla dolsun. Siz bilərsiniz ki, ədəbiyyatın bugünkü inkişafına qayğı da çox gözəldir. Dövlət tərəfindən ədəbiyyatın inkişafı da dəstəklənir. Və sizin qoyduğunuz o nəğmələr, sizin qoyduğunuz yaradıcılıq Azərbaycanın milli şüurunun inkişafında, Azərbaycanın ümumiyyətlə ictimai baxışının formalaşmasında böyük rol oynayır. Ulu Öndər, siz bilirsiniz, Məmməd Araz yaradıcılığını çox sevirdi. Bəli. Və belə qiymətləndirirdi. Biz də həmin o kitabda onu ön sözə çıxartdıq. Milli şuurun dirçəlməsində. Bəli, milli şuurun dirçəlməsində, milli azadlıq hərəkatının formalaşmasında, gələcəyimizin düzgün qurulmasında, gənc nəslin tərbiyəsində Məmməd Araz yaradıcılığının misilsiz rolu var. Milli məfkurə yaradanlardan və onu həyatının mənasına çevirənlərdən idi Məmməd Araz şəxsiyyəti və yaradıcılığı. Biz çox yaxşı bilirik ki, zamanı əlbəttə ki, tarixə çevirən sözdür, fikirdir, düşüncədir. Məmməd Arazın bir misrasında elə özü deyir ki, ömrümü ən ağır sənətə bağladım, ağır bir sənətə bağladım, bəxtimə də dərdim də ağır düşdü. Bu bir həqiqət ki, Məmməd Araz bizim ədəbiyyatımıza yeni bir nəfəs gətirdi. Ümumiyyətlə, həmkarları bu qənaətdədir ki, Məmməd Araz yenilikçi bir şair idi. Onun doğrudan da dili, zənginliyi, kaloritli idi. Bu sizə görə nədən doğurdu? Bəlkə də o şifah xalq ədəbiyyatına, folklora bağlı idi. Ondan da gələn məqamlar var. Bu çox doğrudur, doğru buyurursunuz. Məmməd Araz Şahbuzun Nurs kəndində dünyaya göz açıb. Və mən çox əminliklə deyirəm ki, bunu özü də öz tərcüməyə halında bildirir, onu sevənləri də, yaxınları da. O elə bir ailədə dünyaya göz açıb ki, onun anası və ümumiyyətlə yaxın qadın qohumları əksəriyyəti xalçapalaz toxuyanlardır. Orada deyir ki, anam birinci deyir, yunun birinci hissəsini zəhriyə keçirdisə, iyə keçirdisə, artıq Aşıq Ələsgərdən başlayırdı. Misralar və beləliklə bütün şifahi xalq ədəbiyyatı, Azərbaycan məhəbbət dastanları, xalq dastanlarını anam əzbər bildiyi üçün o prosesdə bunları dilə gətirdi. Bir insanın tərbiyə aldığı mühit, bir insanın böyüdüyü mühit, bir insanın boya başa çatdığı mühit ona çox şey verir. O, Məmməd Araz kənddə böyüdüyü üçün o mühit də tamamilə başqa bir mühit idi. Yəni, şəhər insanından fərqli olaraq Məmməd Araz üçün belə deyim, onun kənd adamında qərbə bir təmizlik. Görün, nəyi, mən indi misal gətirib, onu da deyəcəm ki, bu haradan başlayır. Kənddə uşaqlar üçün oyuncaqlar əlbəttə ki, çox alınmır. Onlar yayda çardaqda yatanda ulduzları özünə, ulduzlar üçün də dava gedir, o mənimdir, bu mənimdir. Yaxud buludlar üstündə o dəvə şəkilində olan mənimdir, bu at şəkilində olan mənimdir. Təbiət özü, onun özü dediyi kimi onun müəllimi olur. Üstəlik evdən tərbiyə aldığı mühit. Və beləliklə, o dediyim, o kənd uşağına çox alınmayan oyuncaqların əvəzini təbiət ödəyir. Və orada onların oyuncağı nədir? Quşlar, böcəklər, nə bilim, buludların görünüşü, at, dəvə şəkilində olan dağlar. Bəlkə də quş təsir, qulaq zümzüməsi. Bəli, bax, bütün bunlar onun təbiətinə keçərək, axırda onun formalaşmasına, onun bədii təvəkkürünün formalaşmasına gətirib çıxarmışdı. Və üstəlik də dediyim kimi, evdən Cahan xanımdan, anasından aldığı o folklor. Və folklor kim nə deyir desin, mən bu düşüncədəyəm, kənddə, rayonda formalaşır və gözünə, könlünə Məmməd Araz oradan yığıb gətirdiyi şifahi xalq ədəbiyyatını və sonra özünün ağır zəhmətini, sonradan və ilahinin ona verdiyi o dərin talant və istedad,
bütövlükdə bunları birləşdirərək bir Məmməd Araz dünyası açdı. Və o Məmməd Araz dünyası Azərbaycan poeziyası üçün elə bir Məmməd Araz dünyaya gətirdi ki, min ildə bir elə oğullar dünyaya gəlir. Doğru, siz söylədikləriniz doğrudan çox bir maraqlı bir assosiasiyadır. Bəli. Siz ana dediniz, ümumiyyətlə mən bildiyim qədərlə, oxuduğum qədərlə, yəni bu kitab doğrudan da mənə bir neçə gündə çox şeylər verdi Sona xanım. Anası onun ali təhsilli qadın olmayıb, amma folkloru çox gözəl bilirmiş, şifahi xalq ədəbiyyatı nümunələrini çox gözəl bilirmiş. Məmməd Arazın xatirəsində belə bir fikir məqam vurğulayıb, mən belə çox belə ürəyimə toxundu o söz. Deyir, şeiri yazırdım anamın xoşuna gəlməyəndə, narazıçılığın xoşa gəlməməz deyim, bu fikirlə ifadə edirdi. Bu şeirdə mənim südüm yoxdur. Bu şeirdə mənim südüm yoxdur. Maraqlı ifadədir. Bəli, bu şeirdə mənim südüm yoxdur. Ona görə ki, o öz evladına ötürdüklərini bilirdi. O bilirdi ki, öz evladına ötürdükləri bundan ibarət deyil. Dərin köhlərlə, rişələrlə, torpağa hopmuş bir çinar ağacının sanki möhtəşəmliyi var idi onun ötürdüklərində. Əlbəttə, Tufarqanlı Abbası əzbər bilən, Aşıq Ələsgəri əzbər bilən, ümumiyyətlə, qurbanını əzbər bilən bir ana, o bilirdi ki, yaddaşında, o xalq yaddaşından, milli yaddaşından evladına nələr verirdi. Və Məmməd Araz da onları öz fikrində əxs eləyərək böyük bir poeziya yaratdı və onun çox gözəl bir şeiri var, yazı masasına yazdıq. Bunu mən tələbəli illərdə, 80-ci illərdə və mən bunu oxudum. Artıq Məmməd Araz o vaxtı, belə deyim, bu ağır dərdə müftəla olmuşdu. Deyir ki, biz iki ocaq kimi sinəyə çatdıq. Odumuz görüşəndə külümüzə inandıq. Qəm yemə desələr, ölürəm, yazmasam ölürəm. Ölə-ölə yazmıram, yaza-yaza ölürəm. Hər şairə, hər söz ustadına məxsus deyil və mənsub olmur. İlahədən də hədiyə verilmir ona yaza-yaza ölmək. Çünki yaza-yaza ölmək həm də özünə yazıları ilə bir abidə qoymaqdır. Bəli, Məmməd Araz ürəyini varaq eləmişdi, qanını mürəkkəb xalqı üçün keçilməz, basılmaz, belə deyim, bir Azərbaycan dünyası, Azərbaycan sərhədi yarada bildi şeirləri ilə. Bir üzü Dərbənd, bir üzü Zəncan, Güneyli, Quzeyli Azərbaycan var Məmməd Arazın poeziyasında. Məmməd Araz özü dediyi kimi özünü yazıbdı, hətta evlatlarına yazdığı, nə bilim, şəxsi hissləri ilə bağlı yazdığı, nə varsa hamısının içərisində vətən sevgisi var, xalq sevgisi var. Mən onun evlatlarına ithaf elədiyi, amma içində təsəvvür eləyin, dərinliyə gedəndə baxırsan ki, adı bunun qızlarına yazıb. Əslində, bu bütün Azərbaycan poeziya sevərlərinə yazılıb, Azərbaycan ədəbi mühitinə, Azərbaycan oxucusuna yazılıb və sanki tarixə Məmməd Araz burada özünü unudaraq başqasının bir adından mesaj verir. Gözəl poeziya nümunəsi unudula bilməz. Məsələn, belə bir şey, son anımda qəlpələnmək istərəm, sizə yetim deyən olsa qızlarım, gözünüzdən od ələnə istərəm, sizə yetim deyən olsa qızlarım, söz meydanım bu muğandı, bu mildi, mənim şeirim atalıdır minildi, Nəsiminin inadını dirildin, sizə yetim deyən olsa qızlarım. Demək günəş yer üzünü qarğıyıb, demək vətən eşqim sənə qar yağıb, demək kar da Azərbaycan torpağı, sizə yetim deyən olsa qızlarım. Məmməd Araz min illiklərin şairidir. Bəlkə də həm də bu fikriniz o səbəbdən doğru ki, ümumiyyətlə onun yazdığı, ümumiyyətlə, çox əsərlər bugün üçün aktualdır, Sona xanım, səsləşir və o sevgimiz ona, xalq şairimizə ona görə böyük ki, böyükdən kiçiyə qədər hər kəs orada öz mənin görür, kimliyin görür, keçmişin görür, tarixin görür, vətən sevgisini görür, o sevgiyə bağlan görür, heç şübhəsiz ki. Və burada bir məqama toxunum, Flora xanım Xəlilzadə sağlığında ondan bir balaca müsahibə alıb. Orada Məmməd Arazın çox gözəl, maraqlı bir fikirini oxudum, deyir, ümumiyyətlə, yaxşıdan əla, əladan yaxşı ədəbi hadisədir mənim üçün. Ümumiyyətlə, o mütləq hissini qəbul etmirdi, nisbilik anlayışı həmişə ona mani olurdu. Bu da bilmirəm, nədən doğurdu.
Amma hər halda onun ümumiyyətlə yaradıcılığını bir neçə şaxəyə bölürlər. Amma mənə elə gəlir ki, bir oxucu qənaətimdir. Yəni bunu siz də elə birinci sizdən eşitmişəm bu fikri. Hər şeydən öncə o vətəndaş şairidir, vətənpərvər şairidir. Əlbəttə ki, biz bu mövzuya bir qədər sonra varacağıq. Bir içim insan. Məmməd Araz'a ithaf olmuş belə bir film var. Məmməd Araz'ın qızı publisist İradə xan Tuncay'ın ərsəyə gətirdi. Yəni ssenari müəllifi olduğu filmdən gedir əlbəttə ki söhbət. O filmdən bizim xalq artisti Fuad Poladovun Məmməd Araz şeirlərindən onun dili ilə səsləndirdiyi şeirlərdən gəlin birini dinləyək. Daha sonra qayıdacağıq mövzumuza. Ya Rəbbim, bu dünya sən quran deyil. İnsandan insana körpümüz sınıb, Ya Rəbbim, hamımız sənə sığınıb, özünü özündə itirib insan, didişmə dişləri bitirib insan. Ya Rəbbim, bizlərə qaytar bizləri, şeytan qulağında axtar bizləri. Tələsi yoxların cələsi işlək, cələsi yoxların tələsi işlək. Çaparlıq istəsək yolumuz kəsik, Qılınca əl atsaq, qolumuz kəsik. Ya Rəbbim, əl açdıq, tut əlimizdən. Çıxmasın bu doğma yurd əlimizdən. Sən bizi kiçiklər kinindən qoru, Fil tutur, şir tutur, hörümçək toru. Ya Rəbbim, adilsən, dipsilə bizi, Halal ocaqlara üzvələ bizi. Qəbir qazmaqla məşğuluq hələ. Kürün də bizimdir, torpaq da bizim. Batmış da, yatmış da, oyaq da bizim. Hələ öz içində batanımız çox, düşmən laylasına yatanımız çox. Ya Rəbbim, xəlbirlə lovğamənləri, əliyib sovur da bölünənləri, bizliyə, sizliyə bölünənləri. Gəlir qulağıma bir səs dərindən, Qoru sən özünü həndəvərindən, Bir dinlə zamanın sevdiyi səsi, Türkü qaqqıltısı, qurd mələrtisi. Ya Rəbbim, sən qaytar bizi bizlərə, Cala boz günləri ağ gündüzlərə, Ya Rəbbim, mən sənə olanı dedim, Azacıq yadımda qalanı dedim, Bizə qalmayacaq nə bizə qalsa, dağdağa qovuşsa, düz-düzə qalsa, qalan dərdimizi yükləsək əgər, kəl olsa, nər olsa qəddə eylər. Ya Rəbbim, ara bir düş yanımıza, ara bir ölçü qoy vicdanımıza, harda dinimiz var imanımız yox, imana gəlməyə gümanımız yox, gəlsən tufanla gəl, tufanla qayıt, bu yeri, bu yurdu sahmanla qayıt. Ya Rəbbim, bu dünya sən quran deyil, adını, soyunu dəyiş dünyanın, odunu, suyunu dəyiş dünyanın, yolunu, yönünü dəyiş dünyanın. Ya Rəbbim, bu dünya sən quran deyil, fəzada yerini dəyiş dünyanın. Oradan da bu kadrları izləyərkən kövrəlməyə bilmirsən. Mən az öncə dedim ki, Sona xanım, bugün bizim musiqi qonaqlarımız Məmməd Araz poeziya nümunələrini səsləndirirlər. İcazənizlə gəlin. Almaz xanım, sizi bu arada, siz bizi salamladınız, biz də sizi salamlayırıq. Çox sağ olun. Sizin bu mövzu ilə bağlı bildikləriniz də varsa, Məmməd Araz dünyası ilə bağlı, poeziyası ilə bağlı, əvvəlki nəfəsiniz, səsiniz çox şey deyir bizə, amma yenə də... Çox sağ olun, Səhra xanım. Təbii ki, bugün biz Məmməd Araz ruhuna qovuşduq. Məmməd Araz ruhuna köhləndik. Təbii ki, bu barədə bizim çox hörmətli Sona xanım daha gözəl, daha dəqiq danışa bilər. Amma mən bir oxucu kimi deyə bilərəm ki, deməli, Məmməd Araz böyük bir dünyadır. Məmməd Araz şeir xatirinə, söz xatirinə söz deməyib. Elə bir kitab var ki, bəzən oxuyursan, o böyük bir kitabdan bir sətir sən özün üçün və yaxud da ki, xalqın üçün nəyəsə götürə bilirsən. Amma Məmməd Arazın bütün belə deyək də bütün şeirləri sanki bəli ruhundan tökülür. Həm ruhundan tökülür. Özü də öz yazır ki, mən ürəyimsiz bir kəlmə yazmadım. Deməli Məmməd Araz insanları nəyə çağırır? Birliyə çağırır. Mərdliyə çağırır, ləyaqətə çağırır, qeyrətə çağırır.
Mən şəxsən mənim üçün həm biraz çox çətindi. Doğrudan köhləndim o ruha. Çünki çox böyük bir məsuliyyət verdi. Onun şeirlərini oxuduqca Azərbaycan dünya mənim şeiri var. O nə qədər vətənini sevən bir insan olub. Həqiqi belə deyək də vətəninin həqiqi vətəndaşı olub. Və mən onun bir dilənçi və qaçqın şeirini oxudum. İnanın ki, dünən mənə çox pis təsir elədi. Bəli, yazır ki,